Xəzər Lənkəran Mərkəzi Stadionunda yenə də hər birinizi xoş gördük. Bugün Xəzər Lənkəran Premier Liqanın 22-ci turu çərçivəsində Bakını qəbul edir. Bir neçə saniyə sonra baş hakim Orxan Məmmədov oyuna start verəcək. Yarım müdafiənin cinahları sol cinah Dejan Blajevski, sağ cinah Sadio Tonkara, hücumçu Etame Mbilla. Oyuna Xəzər Lənkəran başladı. İlk öncə onu qeyd eləmək olar ki, hər iki komanda sürətli cinah reydlərinə üstünlük verir. Bir fərqi qeyd eləmək olar, Xəzər Lənkəran ikinci mərtəbədə oynamağı xoşlayırsa, Bakı əsasən son ötürməni yerlə edir. Horvatın ötürməsi. Orxan topu uzaqlaşdırdı yumruqları ilə kifayət qədər təhlükəsiz məsafəyə. Son 3 oyunda müdafiəçilərin personal olaraq, fərdi olaraq oynadığını qeyd etmək olar. Bu Qarabağlı oyunda başladı. Bu indi isə Xəzər Lənkəranın əks hücumu Sadio Tonkara. Travmeri keçdi Sadio Tonkara. Önündə boşluğu var. Sadio özü zərbə endirdi. Aqil Məmmədov altılığa gedən topu çıxardı və ilk korner. Sadio Tonkara. Yayında iki oyuncudan ötürməsi Elnura doğru. Yenə də sadəcə daha bir ötürmə iti bucaq altında Blajevskinin zərbəsi top qapının üstündən keçdi. Bu artıq real təhlükə idi qapı qarşısında. Oyunun tempi də bir qədər aşağı düşüb. İndi ikinci dalğanı gözləyək. Görək bu hansı komandanın ifasında müşahidə olunacaq. İlk dalğa Xəzər Lənkərandan gəldi və kifayət qədər də təhlükəli vəziyyətlər yarandı. Amma son anda komandanın oyunçuları bundan istifadə edə bilmədilər. Belə əsasən sağ cinahı Sadionun hesabına çox aktivdir Xəzər Lənkəranın. Tural Cəllov. Sadio. Tural. Yaxşı aralandı burada futbolçu. Ötürməsi amma Mbilla gözləmirdi bu ötürməni. Blajevski. Blajevski yayında bir futbolçudan. Blajevski ötürməsi. Sadio doğru. Sadio gözlənilmədən sol cinahda peyda oldu. Görək bu nə ilə nəticələnir. Sadio. Ötürməsi Blajevski doğru. Saxladı topu dayan. Amma zərbə. Zərbə qapının üstündən keçdi. Amma yaxşı fikir idi, yaxşı hücum idi. Biraz barıtı çox oldu. İndi Dejan bunu biraz azalda bilsə real təhlükə yarada bilər. Ümumiyyətlə bu vaxta qədər Dejanın bu tip təhlükəli zərbələrini izləmişik və çox təəssüf ki, hələ ki top qapı üzərindən keçir. Uzun ötürmə Mbilla'ya doğru. Yenə də 3 nəfərin əhatəsində Mbilla. Onun zərbəsi! Və bu top qapıdan keçmədi. Bu necə baş verdi? Suskunluq yaranmışdı stadionda. Tamamilə hər şeyi kənarlaşdırdı və bütün nəzərləri oyuna köklədi yenidən Mbilla. Həla, bax, belə jestlər eləmək lazımdır. İndi isə özləmə haqqında görünür Rahid Əmirqüliyevin zədəsi ona imkan vermir oyuna davam etməyə və beləliklə oyuna Slavik Alxasov daxil olur. Bax, artıq planlar dəyişir. Artıq Slavik Alxasov sol cinaha keçdi. Rahidi yerinə isə Dejan Blajevski keçdi. İndi Rahid Dejan indi Elnur Abdullayev ilə birgə meydanın mərkəzində cütlüyü təşkil edəcək. Arxaya isə, yəni dayaq zonasına isə yenə də Skarvataki nəzarət edəcək. Maraqlıdır. Slavik irəlidə davam etdirəcəkmi oyunu? Yoxsa bəlkə elə Wanderson yarım müdafiədə oynayacaq? Hər halda bunu görəcəyik biz qarşıdakı dəqiqələrdə. Slavikin debütudur Xəzər Lənkəranda. İlk oyunudur. İlk rəsmi oyunudur. Travner. Rauf Əliyev. Şoliç. Cavid Hüseynov. Şoliç. Travner. Fasilə. Çox maraqlı keçən oyunda qol vurulmasa da ümid edirik ki, ikinci hissədə bu baş verəcək. Hər halda Xəzər Lənkəranın son oyunları bizə bunu deməyə haqq qazandırır. Görüşərik kiçik bir fasilədən sonra. Fasilə bitdi Xəzər Lənkəran Bakı oyununda və ikinci hissəyə start verildi. Bakı mərkəzdən oyuna başladı. Mbilla. Skarlataki çox uğursuz toxunuş idi. Şoliçin zərbəsi Orxan Sadıqlı seyf. Tural Cəlov isə burada boş qapıdan çıxardı topu. Yaxın dirəkdə olan müdafiəçi diqqətsiz oynadı. Bayaq qeyd etdiyimiz kimi mərkəzdə dominantlığı ələ alacaq komanda üstünlüyü qazanır və indi hal-hazırda mərkəzdə Bakı daha yaxşı təsir bağışlayır və bunun da səbəbi sözsüz ki, ilk növbədə Rahidin meydanda artıq olmamasıdır.
Raidin yoxluğu bir növ rabitənin pozulmasına gətirib çıxarıb, xətlər arası əlaqə zəifdir və bunun nəticəsində də Bakı üstünlüyü ələ ala bilib. Uğursuz şəkildə stadion sifətinə dəydi. İndi Xəzər Lənkəran sağ cinah hücum edir. Dayan Blojevski. Mbilla var cərimə məydasında. Blojevski ələdə topladı. Mbilla müvazinəti itirdi. Slavik Alxazovun sağ ayaqla zərbəsi. Zohir Benahi meydana daxil olmağa hazırlaşan növbəti futbolçu. Ötürmə. Top qapıdan keçdi. Bakı hesabı açdı. Xəzər Lənkəran ilk hissədə göstərdiyi oyunu göstərə bilmir. Buna çalışdı da. İndi isə Zohir Benahi Mbilla'dan ötürməsini aldı. Zohir'in ötürməsi. Burada bir toxunuş lazım idi. Heç kim bunu edə bilmədi. Heç kim yox idi orada. Skarlataki. Zohir Benahi. Mbilla. Elnur Abdullayev. Sağ cinahda açıldı. Tural Cəllov. Ona edildi ötürmə. Artıq 3 nəfər var cərimə məydasında. Mbilla'nın baş zərbəsi. Slavik Alxasov dərhal müdafiənin soluna, doğma mövqeyinə çəkilir. Xeyli saxladı özündə topu və nəticədə Rauf Əliyev indi. Artıq Bakın hücumunu həyata keçirir. Rauf Əliyev Alvaro'dan yayındı. Burada Slavik Alxasov var. Rauf'un ötürməsi Tiago'dan keçdi top. Cavit Hüseynov. Onun zərbəsi isə Alvaro'ya vərək qapı xəttini tərk etdi. Slavik Alxasov. Mbilla'ya doğru ötürmə alınmadı, amma Kamerunlu topu ilə keçirdi. 3 nəfərdən yaxşı ayındı. Skarlataki özü yerinə yetirdi zərbə. Skarlataki təkrar zərbə. Zohir Benahi. Offside var idi amma burada. Top qapıdan keçsə idi belə hesab dəyişməyəcəkdi. Slavik Alxasov. Nildaya doğru ötürməyə qabaqladılar onu. Daha bir ötürmə Nildaya. Mbilla, Tiago, zərbəsi, qapı xəttindən çıxartdılar topu Bakı müdafiəçiləri, cəmi 4 dəqiqə əlavə etdi başa kimi oyuna. 4 dəqiqə əlavə olundu oyuna, Xəzər Lənkəran daha bir qol şansı Tiago'nun zərbəsindən sonra. Qapı xəttindən çıxdı top. Rauf Əliyev, Orxan Sadıqlı ilə təkbətək çıxdı və bu da son. 2-0. Bizə qol lazım olan anda bizə qol vurdular və bununla da artıq Bakı 3 xal aparır Lənkərandan. Əlbəttə bu futboldur və sənə nəticənin olması da normaldır, amma bu oyun bir də bir futbolçunun komanda üçün nə qədər əhəmiyyətli olduğunu göstərməklə bərabər limitin də futbola nə qədər zərərli olduğunu göstərdi, belə deyək, futbol adına heç də yaxşı olmadı. Tamamilə doğrudur və buyur, hakimin final tutu, Xəzər Lənkəran öz meydanda Bakıya 0-2 hesabı ilə məğlub olur. Sağ olun, salamat qalın.